fikri. Bak, mən son zamanlar çox dəhşətli bir faktorun üstünü açmışam. Amma nə olsun, heç kəs məşğul olmur. 2015-ci ilin aprel, may, iyun aylarında Xalqbankdan kredit götürmüş iri sahibkarlar. Ha, manatla. Yəni iri kreditlər, yəni heç 1 milyon yox, 5 milyondan 10 milyon, 20 milyon. Hamısı gediblər quzu kimi həmin müqavilə məbləğini manatdan dollara keçiriblər. İndi siz baxın, 2015-ci ildir. Fevralın 21-də devalvasiya olur. Xalq deyir ki, biz yəni xalqın da, sahibkarın da xeyli hissəsinin borcu dollarlandı. Deyirlər, biz dollar borcunu verməyəcəyik də manat ucuzlaşdı. İtiraz edirlər. Bunlar əksinə gedib manat. Tələb edirlər ki, dolları keçirin manata və bəzi banklar etdilər ona bax. Yəni ki, o banklar ki, doğrusu bank idilər da, özəl bankda o yəni başa düşür ki, yəni bu yoxsa mənim kreditimi vermir. Həm də o vaxt yadında hamı qorxurdu ki, yəni növbəti devalvasiya olacaq və doğrudan oldu da dekabrda yeni devalvasiya oldu, çatdı 1.55-ə. Sonra növbəti ildə də 1.7-yə. Halbuki 2015-ci ilin fevral ayında 1.05 oldu yalnız da, yəni 0.78-dən qalxdı. Bir dənə Xalqbankda, amma indi ola bilər ki, öbürü böyük banklarda da belə olur. Mən bir dənə Xalqbankı deyirəm. Onlarla belə sahibkar var. Və mən indi bilmişəm, yəni bəzilərdə təmasda oldu. Heç nə çağırırlar hüquq mühafizə orqanına, məcbur eləyirdilər. Dollara çevirir. Dollara çevirəcəksən. Avtomatik borcu artır da. Bəli, bu yox. Həmin günə olan kursla keçilir. Yəni ki 1.05 ilə. Amma amma sonra axı ilin sonunda axı qalxdı oldu 1.50. Yəni onlar bilirdilər axı ki bu dollar qalxacaq. Bilirdilər bunu. Bəli. Bildiniz? Yəni bax yəni ki indi də baxın. Buna elə bir bank eləyib. Yəni, qoçluq eləyib də belə. Bəli, qoçluq eləyib. Yəni İndi baxın da, bunu da eləyib, məsələn, yəni sahibkarların yəni də başına açılan bir oyundur. Yəni indi siz baxın ki, və bu banklarda böyüyür gedə, yəni o balacalar aradan çıxırlar. Hə, indi bu bankdan heç mən qıymaram ki, hansısa bir sahibkara deyim ki, sən get belə bankdan kredit götür. Amma bu bankların faizi indi bir qədər aşağıdır. Bizi sahibkar bank, yəni bu inhisar necə yaranır? Bu bankların pulu çoxdur, ucuz verə bilirlər. Öbür banklar isə bədbəxtlər də, bu kiçik banklar, orta banklar. Pulları yox, bu dəqiqə hətta kimsə istəyirsə yoxlasın. Mənim dediyimi təsdiq etmək üçün girin bankların saytlarına və əmanət faizlərinə baxın. İri banklar, inhisarçı banklar cüzi faiz təklif edir. Deyir ki, puluma lazım deyil. Pul onsuz da çoxdur. Sənin pulun burada. Oğrayırlar da onsuz da. Bu biri bankları isə məcbur əmanət faizini qaldırır ki, gəlin bizə pul verin, kredit verək. Yəni də yəni fəaliyyət göstərə bilər. İnsanlar da əksinə düşünür. Az faizdə olsa onu etibarlı bilir o inhisarçı bankı. Fikirləşir ki, bu bilir də artıq bu dağılmaz. Bəli. Amma kiçik bank nə qədər çox faiz versə etibar edir. Yox, amma əslində də belədir də. Yəni əslində burada məqsəd elə oldu ki, yəni kiçik orta bankları yəni yavaş-yavaş hamısını aradan götürməkdir. Çünki onlar o faiz yəni təhlükə altında çox fəaliyyət göstərə bilməyəcək. Bunun bütövlükdə iqtisadiyyata nə boyda bir ziyanı dəyə bilər? Ziyanı çox böyükdür. Bəli, ziyanı bunun çox böyükdür.